Gəncə Qarnizonu Zabitlər Evinin təşkilatçılığı ilə Şəmkirdə yerləşən en sayılı hərbi hissədə Gənclər Günü münasibəti ilə tədbir keçirilib. Qədəbə, Göygöl və Naftalandan olan gənclər, eləcə də hərbi qulluqçuların iştirak etdiyi tədbirin əsas məqsədi milli mədəniyyətin və incəsənətin təbliği, gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyələndirilməsi və yaradıcılıq bacarıqlarının inkişaf etdirilməsi olub. Hərbi qulluqçular və gənclər konsertdə vokal, rəqs, musiqi alətləri və bədii qiraət üzrə bacarıqlarını nümayiş etdiriblər. Həmçinin gənc musiqiçilərin ifasında milli və müasir musiqilərimiz səsləndirilib.